Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatların qarşısını alarkən Azərbaycan silahlı qüvvələrinin daha 6 hərbi qulluqçusu şəhid olub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bununla da erməni təxribatının qarşısını alarkən şəhidlik zirvəsinə ucalan hərbi qulluqçuların sayı 77-yə çatıb. Qeyd edək ki, sentyabrın 12-sində Ermənistan tərəfi cəbhəyanı ərazidə geniş təxribatlar törətmişdi. Ordumuz cavab tədbiri olaraq düşmənin potensial təhlükə olan legitim hərbi obyektlərini məhv edib.